Azərbaycan xalqının eləcə də bütün türk xalqlarının birinci đişi ideologiyası türkçülük, türk ölkələrinin birləşməsi olmalıdır. Bax, bizim xalqın ideologiyası bunun ətrafında qurulmalıdır. Necə ki kiçik xanlıqlar Rusiyanın qarşısında davam gətirməyib, eləcə də Azərbaycan təkcə Azərbaycan nə Rusiyaya qarşı təkan da gətirə bilər, nə də Ermənliyə qarşı, lakin əgər Azərbaycan türk xalqı türkçülük ideologiyasını gücləndirsə və türk ölkələri birliyinə doğru xüsusilə maraq göstərib və türk ölkələrini ə, bu barədə ə, ə, deməli təbliğat aparsa, ə, nə qədər türk birləşsə bir-birindən türk ölk ölkələri o qədər də deməli türk eee hər hansı bir türk ölkəsinin Azərbaycan daxil olmaqla gücü birə 10 qat artacaqdır. Özünüz -öz bilirsiniz, Azərbaycan bir var, Azərbaycan bir var, Qazaqstan, Türmənistan, Özbəkistan, Laq taciklər də, taciklər fars dilində danışan türkülər də, onlar da Ümumiyyətlə e, Fars dili, e, özünüz bilirsiniz ki, yayılıb, hətta Afğanistanın Puştun dili ilə bu Puştu dili deyirlər, nə deyirlər, o e, Pakistanlı onlar da e, Türklər olduğuna baxmayaraq Moğol Türkləri e, dilləri e, dində Fars sözləri daha çoxdur. Nəinki e, başqa Türk ölkələrinin biz də daxil olmağını. Bax bu ideologiyamız Türkçülük və türk ölkələrinin birliyi. Bu bizim gücümüzü 10 qat artırır. Və Azərbaycanın gələcəkdə bu ölkələrdən hərbi və siyasi kömək istə, istə, istə istəməsini çox-çox çox asanlaşdırır. Siz özünüz gördünüz ki, hələ o Rusiyanın aldığı Azərbaycanı ki, Rusiya parçalamaq istəyir, dağıtmaq istəyirdi. Rus imperiyası Lakin imperiyanın özünün yıxılması bolşevik inqilabı nəticəsində ə, Rus imperiyası dağıldı 1917-ci ildə. 1996-lı il yaşayandan sonra daha sonra deməli Sovet ərası başladı. Lakin bu Sovet ərasında da ə, Rus imperialistik ə, işlərini dayandırmadı və həmin ə, imperializm ideyası uğrunda adını Sovet qoya-qoya Azərbaycanı eləcə digər ə, türk ölkələrini ən ağır bir vəziyyətə saldı. Özünüz bilisiniz, özü də Azərbaycanı və nəinki təkcə Azərbaycanı, Ermənlər Ruslarla birlikdə Qazaxstanı, Türkmənistanı, Özbəkistanı bacardıqları qədər eləcə də ə, Qırğızistanı ıı, deməli Erməni müstəntiqlərini ora göndərib və o orada ıı, hətta Sovet ıı, türk liderlərinin də ıı, ağır vəziyyətə səbəb eləsi var. Özbəkistan başçısı Rəşidov məsələn özünü öldürdü. Bu Erməni müstəntiqini əsər xəttinin göndərdi Özbəkistana. Çoğuda pambıq yeyincisi və sair vəsailəri və var. Bu hər yerdə var idi. Rusiyanın özündə də var ya başqa şeyləri ə, deməli oğurluyurdu. Bax bizim bu ermənlər nə ona görə də qazaqların yaddaşında da, eləcə də özbəklərin yaddaşında da, türkmenlərin yaddaşında da, qırğızların yaddaşında da ermənlər ən alçaq bir ə, deməli rus iti kimi yadda qalıb və biz ə, onlara heçcür imkan verə bilmərik, nə də Qarabağ-a onlara vermək çünnətdir. Və e, deməli e, vəziyyət belədir. İdeologiyamız türkçülük və türk ölkələri birləşməsi. Sonra bir də ki özümüzə bu satqınlardan qəhrəman düzartmamalıyıq. Heydər Əliyev e, rus satqını olub. Şuşada e, ağ daşdan Şuşanın ən hündür yerində kilsə tikdirib bu gün gələy eləmi yayıdı, bir xain kimi eləyib. Sonra Bakıda 26-lar bağçası alıb Stepan Şamyanın heykəlini qoyb bura. Bu da Heydər Əliyevin işləriydi. Sonra Şamyan adına rayon var, Şamyan adına küçə var. Bakının özünün rayonlarından birinə Şamyan idi. Küçələrdən bir neçəsinin adı Şamyan idi. Sonra rayon Şamyan rayonu var idi. Sonra Stepana Çertə də o da o da Stepana, Stepan Stepan Şamyanın güya çadırında inandı. Bu galtaxlığın hüdudu olmayan Heydər Əliyev öz millətinin adını ıı, götürdüyü yerdə bu ıı, nədir? Stepan Şamyanı öz elə bil atası kimi hər yərə Stepan Şamyanın adını qoyurdu və erməni kilsəs tikdirdi. Bu Heydər Əliyevin elədigi iş budur. Bu satqın bir adamdır. Sonra ıı, ıı, palet büroya üzrlüklükdən çıxardandan sonra əslində Qarabağçov bunun əleyhinə getdiyinə baxmayaraq, köhnə e, ruslar hansı ki gəlsinin özü eləcə də Putin başa düşür ki, Heydər Əliyevdən e, böyük ag Rusiyanın agenti, satqın agenti, öz millətini pisdeyilən agenti yoxdur. Və Heydər Əliyevi əgər hakimiyyətə qoyşalar, onlar Heydər Əliyev heç bir millətçini, heç bir Az, e, azərbaycan türk cümhuriyyətini inkişaf edən türkləri hakimiyyətə qoymayacaq və hamısını axırına çıxacaq və birbaşa da elə oldu. Və eyni zamanda ermənlərə e, deməli Qarabağ'ı e, söz verən e, Heydər Əliyev o ikinci dəfə hakimiyyətə gəlməyə görə və bu vaxt da ruslarla da söhbət elleyib, elçidə ermənlərlə hər gün zəhərləşib söhbət elə Naxçıvanda yadınızdadırsa Azərbaycanın qəhrəman oğullarının müqavimətini qırmaq üçün deməli öz millətimizə kömək Ağsaqqal olub öz millətimizə kömək etməyən əvəzinə ermənlərlə danışığa girib ermənlərə kömək eləyir. Naxçıvanla fakt faktı deməlisən. Bu fakt ondan ibarət ki, Naxçıvanla Ermənistan arasında müharibəni dayandırdı. Halbuki Naxtivanla Ermənistan arasında müharibə dayanmamalı idi. Çünki onun dayanması Qarabağda bizim qoşunların məğlubiyyətinə səbəb oğası idi və elə də oldu. Bir düşmən kimi Ermənlər ilə bir yerdə əlləşib vuruşurlarkı Azərbaycan xalq cəbhəsində hakimiyyətini yıxsınlar. Eləcə də əsas Azərbaycan xalq cəbhəsi hakimiyyəti yox, əsas Surət Hüseynov və Rövşən Cavadov kimi Azərbaycan qəhrəmanlarına deməli şişi şi xasiyyət qəhrəman qə İlaməliyev Türkiyədə cəfəliyəndə Surət Hüseynov vuruşurdu Azərbaycanı azadlıq uğrunda. Eləcə də Rövşən Cavadov amıcə rolları nə günəcə onların əllərinin qoşunu çıxartmaq üçün onların adına rus agenti və sair hər şey yapışdırdılar surətinin adına halbuki rus agenti surət olsaydı ruslar niyə surəti Heydər Əliyev verdilər? Çünki Heydər Əliyev agentdir, rusların agentidir və ruslar ona görə Heydər Əliyevə verdilər surəti. Surət çıxı adam idi. Rus generalı ilə dost olmaq heç də demək deyil ki, o deməli o agentdir. Agent olan ən naçı, ən anti-xalq adam Heydər Əliyev və ona görə ruslar suratı deməli təhfil verdilər Heydər Əliyevə ki öz agentlərinə öz millətinin düşməni olan agentə Naxtəvanla müharibəni saxlayıb Erməni qoşunu gətirib tökdü Qarabağ'a. Heç belə general olar, heç belə millətçi olar. Ax bizim generallar müharibədən başçı çıxanda bilir ki Naxtəvanda ikinci cəbhə o böyük şey idi. O ayırmanların belin qırmaq olardı. Türkiyə ilə əlaqə var idi orada. Türk qoşunlarını soxmaq olardı. Onun əvəzinə ə, Heydər Əliyev dedi Türkiyənin də qabağını aldı, İranın da qabağını aldı, qoymadılar, qoymadı. İranland da Azərbaycan türkləri gəlsin, kömək eləsin. Bax bir düşmən kimi dedi ki, yox, dəymə, qoy, qoy Ermənlə qoşunu aparıb yıxsınlar Azərbaycan da hakimiyyəti torpağı alsınlar. Onsuz özü Ermənərlə danışıb ə, Dağlı Qarabağlılara söz veribdi. Eyni zamanda ə şahdan çıxmağı da tə, ə, təşkil edən Heydər Əliyev oldu. Həmin o şahanın başçısı o polkovnik idi nə idi? Onu general rütbəsi verdi sonra şahın boyuqlaşdığına görə. Kimsəni də partlatmağa qoymadı. Kimsəniçi doğru idi qrad raketləri ilə. Və baxın bu Heydər Əliyevin ə, ə, əsl işi nə? bu galandan Vətən belə Azərbaycan belə canım Azərbaycan deməklə deyil. Fakt ondan ibarət ki Azərbaycanı düzsdürən Heydər Əliyev oldu ən böyük daxili düşməndir. Mən onlara daxili düşmən deyirəm. Daxili düşmən Ermənidən, Rusdan xarici düşmən deyirəm. Mən Ermənidən və Rusdan daha qorxulu ə, deməli düşməndir. Və Heydər Əliyev və onun adamları Naftçıvanın KGB-sinin töl töküntüləri heyləcə Naftçıvanda vurışmanı saxladılar, Ermənləri qarşı ikinci cəbhəni saxladılar. Azərbaycan uduzdu, torpağı, Qara Qab torpaqları getdi. Bu tərəfdən də bir dən nə adı? Satqını general elədi, elədilər onda. O Nəcmiəddin Satqı. O da Kəlbəcər kimi ən böyük rayonumuzun biridir. Ən gözəl, ən də qiymətli rayonlarımızdan biridir. Ordu Qızıldən tutma ə, Uranı kimi hər şey var. Özü böyük rayondur. Götürdü, verdi, nədir, nədir, nə, xalq çəphəsi qoyurduzsun. Altdan iş gördülər. Xalq çəphəsinin içində ola-ola iş gördülər. Əbülfaz Əliyev mən inanmıram o Elçibəyə. Otonaxçıvanlı idi. O Sürətin öldürülməyinə ona ıı, deməli, əgər o təmiz adamdır, nəyə görə o Sürət öldürmək istəyirdi? Nəyə görə Sürət onun əleyhinə çıxmırdı əvvəllər? Yalan deyirlər onun ki, Sürət Elçibəyin əleyhinə gedib. Xeyr, getməyib. Elçibəy məc Elçibəy bilsən zəyif iradəli adam idi. O ıı, Heydər Əliyevin əm, əl adamları girmişdilər ona onu məcbur eliyirdilər ki, deməli, Surəti Hüseynov öldürsün hərbi şəraitdə. Naxtivanla müharibəni dayandırıp bu tərəfdən Ermənlərin qoşununu göndərdilər Qarabağ'a. O tərəfdən Nəcəmdin Sadıqov verilmiş həmin o Erməni rayonu var, o Ağdərə. O həmin keçmiş Mardakert. O Ağdərə bizim qoşunlar almışdı. Sonra qış vaxtı onlar e, deməli e, Surəti məcbur elədilər ki, qış vaxtı e, e, Əbilfəz Elçibəy də daxil olmaqını, qış vaxtı hücum eləsin e, Ermənlərə. Ağ qarda, qara saldatlar gedir. Necədir sizin üçün? O əlbəttə ki, ağ paltar geyindinə baxın, çox asanlıqla görgür ular. Və e, Surətin bütün ordusunu demək olar ki, qırıb qutardılar. Məcbur elədilər. Surət dedi ki, qışda Mən getməyə stəmirəm çünki qoracaqlar bizim bu sağda əskərlərimiz yersizdılar. Bu yaz vaxtını gözləyə yazğa hücum eləyə və o düz deyirdi. Amma məcbur elədilər. Sonra o Surət məcbur olub Əbürfəz Elçibəy prezidenti də onun qərarına səsin hücum eləyəndə onun arxasında durmuş Azərbaycan qoşunları nə həmin satqı Nəriməddin Sadıq o tərəfindən əmr verilərək geri çəkildi və e, sürətə və nə də ki minlərlə Azərbaycanın günahsız e, əsgərlərini tərəfinə səbəb oldular. Məhv e, ermənlər tərəfindən məhv edilməsinə. Lakin sürət məsələnin başa düşüb e, çəkildi tez e, mümkün qədər daha çox əsgərləri qorumaq üçün, həm də öz həyatını qorumaq üçün. Və beləcə öldürə bilmədilər onu. Bax həmin o çatqınlar hələ Qafqaz əbəncə vaxtından işləyirdi. <coughs> Rəsul Quliyevin başçılığı altında gedirdi bunların hamısı Əbilfəz Elçibəyə komanda vermək. Nəsə bu bu hadisələrsiz bu boydu hadisədə faktları görmürsüz. Nəinki Mardaker də indi Ağdərən Elçədə Nəcibəddin Kəlbəcəri o, verdilər Nəcibəddinlə Nəcibəddin də verdi Ermənlilərə. Ha bu da faktdır o Tağış generalı danışırdı bu həmin lentanı sizə Neçə dəfələrlə göndərmişik. Baxmısınız o onların hamısına. Bu satqınlığın bu Heydər Əliyevin satqınlığı çox böyük. Ən böyük satqın Əidar Əliyevdir Azərbaycan da. Və hakimiyyətə gəlmək üçün deməli Qarabağ Ermənlilərə verən odur. Eləcə də Şuşada yalandan tarix düzaldıblar özlərinin. Şuşa əmr şəhərdir. Hər şeyin adının mənası var. Mən onu öz yazımda vermişəm. Sonra gəldi Azərbaycanın hakimiyyət gəldi. Siz Rəşid Cavadovun netgünü yəqin eşitmisiniz. Rəşid Cavadov deyir ki, biz Qarabağ uğrunda vərişmişik, qanımızı vermişik, canımızı vermişik. Bizə indi satqın deyib, bizə deyillətt millət millətə xəyanət adı ilə bizi tutmaq istəyirlər. Əli şey olmaz. E. Rəşid Cavadov qəhrəmandır. Şura Hüseynov qəhrəman oğullardır. Bunlar müharibə aparırdılar. 2 dənə böyük qəhrəman idi. Bunların bir-biri ilə darasm vururdular. Bu e, xüsusilə Ermənistan, Naxtəvan tayfaları. E, bu, hamısı KGB-nin adamları idi. Bax bu, bu, o günə qoydular Azərbaycan. İndi siz Heydər Əliyev adam sayırsınız? Heydər Əliyev saxtqındır. Milli öndər və s. Siz günahdır onu həll etmə. Qəhrəman oğlanları necə də daxildən öldürdü. Ermənin öldürə bilmədi oğlanları. Tutdular, öldürdülər. Azərbaycanın ziallarını qırdılar. Nədə nədi? Hakimiyyətə e, qorxu olan bütün e, ziya bünyat toxdan tutmuş professorlara kimi, tarix professorlarına kimi, qəhrəmanlarına, Sovet İttifaqı qəhrəmanına, Azərbaycan milli qəhrəmanına hamısını öldürdülər. Nədə nədi, nədi? vəsifəbularının olsun. Ağəsə təhsil nazirliyində Hacı Məmmədovun faktı ki, açıldı adam oğurluğu üstündə və adam öldürməyə üstündə. Sonra bu açılma-açılma getdi ki, ə, bu təhsil naziri nazirliyində ə, deməli cinayətə qarşı mübarizə eləmək əvəzinə adam öldürməklə məşğul olularmış ki, bu sülalə kim əleyhinədir? Daha doğrusu kim potensial gücü var, siyatçı, siyasətçi siyasətçi deyil mə var, onları iki naftçivanlar qarşı qırdılar. və məhv etdi bu çatqı Nədir Əliyev. Nədə nədir öz qic oğlunu gətirib qoysun. Qic axmaq prostitut kumarbaz oğlunu Türkiyədə qumar stolunun dalından gətirib qoydu. İndiana hə kimi də Azərbaycanı dağıdır. Azərbaycan ordusu hazır deyil. Yalından o göstərirlər he falan. Xarici generallar var. Biz onların yazarlarını oxuyuruq. Ya ensiklopediyada düşüb siz oxuya bilərsiniz. Onda deyir Azərbaycan böyük döyüşə hazırdır. Yalından e, neft pulları çox olduğuna baxmayaraq həqiqi vəziyyət elədir ki, Azərbaycan qoşunu hazır deyil. Bu da bu da sizin qoşunu Bunu bu günə qoyan kimdir sulaqlı hakimiyyəti. Daxildən oğlanlarımız oldu, vuruşan oğullarımızı öldürdülər. Öz bunlar satqınlar keçdilər. Qara Bağı bunlar əslində veriblər. Amma cəmaatın qorxusundan tamam verə bilmirlər. Cəmaatdan qorxurlar. Çünki Qara Bağı vermək olmaz. Mən sizə deyirəm, xalqımız ayağa baxmalıdır. Bu ə, satqın nəyə Keidar Əliyev öldürtdürdü Azərbaycanın ziallarını? və qəhrəman oğullar. Eyni zamanda ə, İlham Əliyev qatilidir. O həmin o Hacı Məmmədov elə İlham Əliyevin vaxtında tutuldu. O da ə, Türk və Amerika deməlilar köməklə kömək edib onlar tapdılar onu. Sonra o nəde Məhrem Əliyev Bakı şəhər prokuroru. Onun əlinin altında çoxlu ölümlər var. O o da qatil idi. Heydər hey, Əliyev qatil olan kimi, İlham Əliyev qatil olan kimi həmin o Məhərrəm vasitəsi ilə də çoxlu adam öldürdürüblər. Ona görə onu qaçırdılar, Özbəkistana, Qırğızistana m səfir göndərdilər. Nəmiq Abbasov bizim milli təhlükəsizlik nazirini onu da göndərdilər Tacikistana səfir. Am belə şey olur. Milli Təhlükəsizlik Naziri Harat Tacistana onu qaçırtdı ki, tut tutulmasın. Çünki çoxlu adam ı, Hacı Məmmədov onların yanında uşaq-uşaq idi. Onun 56larından biri idi. Daxili İşlər Naziri var idi. O o onun ə, deməli günahı var. Milli Təhlükəsizlik Nazirinin günahı var. Bakı şəhər prokurorluğunun Bakı şəhər nədir? Polis idarəsinin Bakıçı Məhəmməd Əliyevin günahlar böyükdü. Ona görə onları qaçırddılar elə. İndi hamısı bu qatil, deməli bu qatillərin ə, İlham Əliyev qatildir. Neçə nəfər İlham Əliyev öldürdürür. Hökumətin üstündəki, hökumətə qorxu daha dərsi gəlib birdən hökuməti bununla bu axmağın, gecin bu marbazın əlindən ala bilərlər. Bax siz bu qatili Nəcə səslə bilərsiz, prezident? Mən bax orduya da deyirəm, prezident qvardiyasına deyirəm, hamza, hamza deyirəm, Azərbaycan xalqına deyirəm. Biz bu qatilləri, bu şatqınları ordnumuzu qəsdən gücləndirməyən sülalı hakimiyyətin rus şatqınları, rus agentləri, erməni agentləri çaxlamalıyıq. Nəyə görə? Bunu təcili dəvirmək lazımdır. Orda bazar alvertisi olan e, e, Məriban Əliyeva. Heydər Əliyev öləncə kimi Tez Heydər Əliyev fondu yaradım. Baş durdu başına. Başladı hamdan pul yığımağa. Heydər Əliyev pul əslində prez, deməli o rüşvətxor nazirlərin hamısına dedilər nazir qoyuruq, pul verməlisiz. Pul pul, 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 pul verin. Bu alverçi, bazar alverçisi olan Mehriban da durub o fondun başında yığır pul pulazverən kimi çıxardılar Ziya Məmmədov kimi. Dilə çıx get, başqası gəlsin soyuq Azərbaycan xalqını versin pul pulumuzu. Pul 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 pul, pul, pul ver. Yandırım yəni, 2 də nə dəlişqə qızını Arzu ilə Leylanın adına 5.8 milyardın nə qədən pul keçiblər. Azərbaycanın büdcəti 1.5 milyardə çatmır. Ondan 4 dəfə çox pulu arı Paşayev güya ki öz biznesini keçirdi bu dəlişqə düzdür. Yəni deyirəm bu bu yaşda qıza o boyda pul lazımdı. Yoxsa bizim xalqa qələbə lazımdı. Bizim ordunu gücləndirmək lazımdı. Ya bizim bədba xalqımız axırıncı tükəsini ki ordiyə verməyə razıdır. Çünki torpaqlarımız Azərbaycan əlindən gedir. Amma siz görün bunlar nə edirlər. 2 dən dəlişqə düzə lazım olmayan 6 milyarddan yaxın pulu verdi. Heç gör yeridir. Heç belə ölkə olar. Soy ha soy. Mehrban Paşayev və Durubo fondun başında soyur cemaat. Verməyən kimi çıxartdırılır, çıxartdırır İlam Əliyevə, Ziya Bünyadov, Ziya Məmmədov kimi vəsail kim, və kim nazidlər. Eləcə də çıxarda çıxarda keçəy, hamını soyacaq. Bu belə bazar alverçisi, belə acgöz, belə ideologiyasız adamları hakimiyyətə qoymaq olar. Baq, mən sizə deyirəm, Azərbaycan xalqına deyirəm, ordumuza da deyirəm, prezident qvardiyasına da. Bizi məhv eliyəcək bu, Azərbaycanı məhv eliyəcək. Əgər Qara Qabaq verilsə Ermənistana, o, birincil Azərbaycan ikinci müharibə uğuruyacaq və Azərbaycan tamamilə dağılacaq. Buna bunu belə olmaqdan qorumaq üçün türkçülüyü diqqəti, türk öcələrin birləşməsi ilə biz yan güclənə bilərik. Bündəki öz pulumuzu ordumuzun gücləndirilməsinə verə bilərik. Biz ordumuzun bu vəziyyətdə qoya bilmərik. Yalan danışırlar. Bundan bunu aldı, o azdır. Onların aldığı çox-çox azdır. Gərək orduya çox böyük eyni zamanda hərbi nədir? Promotionalist, lojistik addiyatı gücləndirmək o, e, e, deyil, o, o e, biz hərbimizi gərək təmin etməliyik böyük məharbiya. Bunu eləmirlər. Bularınki idman yarışları, maşın ötküştürmək, hündür evlər tikmək, pulu axır ki dağıtmaq. Bunların o qədər pulu var ki, çoruğuz çıxıb qaçıb gedəcəklər. Onlara pul lazımdır, o onların həddindən artıq pulu var. Bunu indi dəvirməliyik, əllərindən almalıyıq. Budu bizim bu saat bizim xalqın və ordunun qarşısında duran məqsəd. Nə qədər ki bunu eləməmişik, ordumuz güclənməyəcək. Ordiyə lazımı qədər pul verilməyəcək. Bu da bu qumarbaz da maşın öçüştürəcək. Azərbaycan xalqında narkoman edib özü kimi Azərbaycan xalqında kişiliyi, o cavan uşaqların həmən baxdan kişiliyin itirmiş bu e, uşaqlar da həmən. Bunlardan millət olacaq indi bizə. Bu dəyişməli də bir Azərbaycan ziyalıları eyni zamanda siyasi xadimləri, ordumuz bunu fikirləşməli də Azərbaycanı dağıtma olmaz. Bax mənim dediyim budur sizə. Bunu mütləq eləmək lazımdır. Sağ olun.